Göbələk indiyə qədər kəşf edilmiş ən dadlı maddələrdən biridir. Amma çoxlu hibrid göbələklər də mövcuddur. Məlumata görə 70-dən çox zəhərli göbələk növü var. Hətta onlardan bir neçəsini yemək ölümlə nəticələnir. Bəziləri nadir görünsə də, zəhərli göbələk növlərinin əksəriyyəti bizim istifadə etdiyimiz adi göbələklərə bənzəyir. Bu səbəbdən bir çox insan ölümcül nəticələrlə üzləşir. İndiyə qədər kəşf edilmiş ən zəhərli göbələklərin ilk 10-luğu ilə tanış olun. 10. Mələk qanadı. Şimal yarımkürəsində yerləşən mələk qanadı zəhərli göbələk növünə aiddir. Bu, istehlakdan sonra nisbətən daha az narahatlığa səbəb olsa da, göbələyin 2009-cu ildə 65 yaşlı bir kişini öldürdüyü bildirildi. Kişi bu göbələyi qəbul etdikdən sonra ensefalopatiya adlı beyin xəstəliyindən öldü. Bu, adətən mövcud qaraciyər və ya böyrək problemləri olan insanlara təsir göstərir. Tədqiqatçılar hələ də göbələk haqqında daha çox məlumat əldə etmək üçün çalışırlar. Doqquz. Filey agarik. Elmi olaraq Amanita muscaria kimi tanınan Filey agarik başqa bir zəhərli göbələk növüdür. Ağ ləkələri olan dərhal nəzərə çarpan parlaq qırmızı papaq ilə bu göbələk birbaşa nağıldan çıxmış kimi görünür. Əslində cəlbedici və gözəl görünür. Filey agarik 2 əsas toksindən ibarətdir. Bunlardan biri ibonetik turşu, digəri isə muskimoldur. Bəzi sübutlar hətta bu göbələklərin qəsdən qədim rituallarda istifadə edildiyini göstərir. Çünki zəhərləndikdən sonra çılğın davranışlara səbəb olur. Simptomlar adətən istehlakdan 1 saat sonra baş verir və ürək bulanma, varsanılar və hətta mərkəzi sinir sisteminə təsir göstərir. Səkkiz. Yalançı marel. Bu gülünc görünən, insan beyninə bənzəyən göbələk növü yalançı marel kimi tanınır. Bu göbələk növü də xam halda istehlak edildikdə ölümə səbəb olur. Yalançı marel, onları düzgün yeyən insanlar tərəfindən indiyə qədər yeyilən ən dadlı göbələklərdən biri kimi təsvir edilir. Onlar istehlakdan sonra monomentil hidrazinə çevrilən toksin girometrindən ibarətdir. Yalançı marelə Şimali Amerika və Avropada rast gəlinir. Onun istehlakından sonra simptomlardan bəzilərinə ishal, baş gicəllənmə və baş ağrısı daxildir. 7. Ölüm qapağı. Bütün Avropaya xas olan və daha çox palıd ağaclarının altında rast gəlinən ölüm qapağı göbələklərinin keçmişdə çoxsaylı ölümlərə səbəb olduğu bilinir. Roma imperatoru Clavidusdan tutmuş Papa 7-ci Klementə qədər bu ölümcül göbələk növü bəzi görkəmli insanların ölümlərinə səbəb olmuşdur. Sezar göbələyi və çəltik zamanı göbələkləri də daxil olmaqla bəzi yeməli göbələk növlərinə bənzəyir. Təxminən istehlakdan 6-12 saat sonra ölüm qapağı əlamətlərini göstərməyə başlayır. Aqressiv qarın ağrısı, ishal və qusma onun ilkin simptomlarından bəziləridir və müalicə edilmədikdə mərkəzi sinir böhranı kimi digər ciddi simptomlara çevrilə bilər. Onun istehlakçılarının 50%-i koma kimi vəziyyətlərin qurbanı olub. 6. Canis albiflares. Günahsız görünən qazon göbələyi Canis albiflares istehlak edildikdə ölümlə nəticələnir. Onlara ABŞ-ın Sakit Okeanın şimal-qərbində, eləcə də Avropa, Asiya və Şimali Amerikada rast gəlinir. Simptomları göstərməsi təxminən 6-24 saat çəkir. Onlar amatoksindən ibarətdir və onun istehlakı qaraciyərin dözülməz zədələnməsinə səbəb olur. Yeməli növlərin əksəriyyətinə bənzəməsə də, Canis albiflares yeməli göbələk növləri ilə səhv salınmışdır. Təsadüfi istehlakın əsas səbəbi budur. 5. Ölümcül webcaps. Ümumiyyətlə ölümcül webcaps kimi tanınan qırmızı pərdə həqiqətən də indiyə qədər kəşf edilən ən ölümcül göbələklərdən biridir. Məhz 2008-ci ildə İngilis Nicholas Evans bu göbələklərdən toplayıb qohumlarına təqdim edəndə göbələyin zəhərli olduğu bilindi.
Bu onların xəstəxanaya yerləşməsinə və böyrək transplantasiyası ilə nəticələnib. Araşdırıldıqda zəhərli göbələklər siyahısına ölümcül veb kəpsi də əlavə edildi. Onların görünüşü bir çox yeməli göbələk növlərinə bənzəyir. Lakin əslində ölümcül zəhər ehtiva edir. Bu zəhər ölümcül bir toksindir və nisbətən uzun bir gizli dövrə malikdir. Hər hansı bir simptoma səbəb olmaq üçün adətən istehlakdan sonra 2 gündən hətta 3 həftəyə qədər vaxt tələb olunur. Çox vaxt zəhərlənmənin diaqnozu səhv qoyulur. Nəticədə dərhal müalicə edilmədikdə böyrək çatışmazlığına və hətta ölümə səbəb olur. Dörd. Payız kələyi. Şimal yarımkürəsinin hər yerində, hətta Arktika və Avstraliyanın bəzi yerlərində yerləşən payız kələyi çürük ağac üzərində böyüyür. Onlar gilli göbələklərdir və yeməli göbələk növlərinə çox bənzəyirlər. Buna görə onlar çoxsaylı insan ölümünə səbəb olurlar. İnsanlar adətən payız kələyi yeməli məxmər ayaq, qabıqlı odun, bal göbəyi və sihirli göbələklər ilə qarışdırırlar. Digər zəhərli göbələklər kimi payız kələyi də amatoksinlərlə örtülmüşdür. Qusma, ishal, qaraciyərin zədələnməsi və hipotermi digərləri arasında ümumi simptomlardan bəziləridir. Təsirə məruz qalan şəxsə dərhal lazımi müalicə göstərilməlidir. Üç. Məhv edən mələk. Məhv edən mələklər inanılmaz dərəcədə zəhərli göbələk növləridir. Onlar amanita cinsinə aiddir və öldürücü amatoksinlər ehtiva edir. Şimali Amerikada tapılan Amanita bisporigera onların ən zəhərlisidir. Məhv edən mələklər yeməli düymə göbələklərinə çox bənzəyir. Buna görə səhvən onları istehlak edən bir çox insan ölümcül nəticələrlə üzləşmişdir. Onların tamamilə ağ görünüşü bir növ aldadıcıdır və buna görə də burada ən yüksək səviyyədə ehtiyat tədbirləri görülməlidir. Ümumiyyətlə, simptomların görünməsi üçün təxminən 5 ilə 24 saat vaxt lazımdır. Bunlardan bəziləri qusma, ishal, böyrək çatışmazlığı, delirium və qaraciyərin məhv edilməsidir. İki. Padastroma buynuz xanım. Qəşəng görünüşlü Padastroma buynuz xanım nadir göbələk növüdür. Ən çox Asiyada, xüsusən Yaponiya və Koreyada rast gəlinir. Qırmızı meyvəli görünüşü onu fərqləndirmək üçün kifayət etsə də, çoxsaylı ölümlərə səbəb olmuşdur. Göbələklərin gövdəsi trikotosin mikotoksinlərdən ibarətdir və istehlak edildikdə ölümə səbəb olacaq qədər zəhərlidir. Yeyilən zaman bu göbələk çoxlu orqan çatışmazlığına səbəb olur. Zəhərlənmə simptomları bir qədər leykemiya simptomlarına bənzəyir. Bu zəhərli göbələklərdən istifadə sas tökülməsinə, qaraciyər nekrozuna, dərinin soyulmasına, qan təzyiqinin aşağı düşməsinə, mədə ağrılarına, kəskin böyrək çatışmazlığına, hətta beynin zədələnməsinə səbəb olur. Bir. Ölümcül qəşəng. Şimali Amerikada, Avropa və hətta Asiyanın bəzi yerlərində iynəyarpaqlı meşələrdə geniş yayılmış ölümcül qəşəng indiyə qədərki ən zəhərli 10 göbələk siyahısına başçılıq edir. İllər ərzində bu göbələk növü insanları sözün əsl mənasında öldürməkdən məsul olmuşdur. Eyni Lepiota ailəsinə aid olan göbələk və bir çox başqalarında ölümcül amatoksinlər var. Amatoksinlər qaraciyərin məhvinə səbəb ola bilər. Ölümcül qəşəng göbələyi hər hansı bir göbələk zəhərlənməsi nəticəsində yaranan ölümlərin təxminən 80%-ni təşkil edir. Göbələk zəhərlənmələri nadir olsa da, hələ də təcili müalicəyə ehtiyac duyulur. Ümumi ilkin simptomlardan bəziləri mədə-bağırsaq və bağırsaq narahatlığıdır. Çoxlarınızın sevərək yediyi göbələyi mən yemirəm. Mənim göbələk yeməməyim sizə qəribə gələ bilər. Uşaq vaxtı göbələk yeyirdim. Bir dəfə yığıb bişirdiyim göbələkdən zəhərləndim. O vaxtdan bəri göbələk yeyə bilmirəm. Beləcə daha bir videonun sonuna gəldik. Ümid edirəm videomu bəyəndiniz. Sevgi və hörmətlə mən Yusif İshaq.